Hamımız o hissi bilirik. Gecə yarısıdır, telefonda məqsədsizcə scroll eləyirsən və dayana bilmirsən. Sanki bir döngünün içində fırlanırsan. Bəs niyə belə olur? Və daha da vacibi, bu bitməyən döngünü necə qırmaq olar? Gəlin bugün birlikdə beynimizi bu vərdiş əsarətindən xilas etməyin yollarına baxaq. Baxın, bu ekranda gördüyünüz sadə, boş bir cümlə deyil. Əslində bu biz saatlarla scroll edərkən sinir sistemimizin beynimizə pıçıldadığı bir mesajdır. Beynimiz qeyri-müəyyənliyi təhlükə kimi görür və özünü qorumaq üçün daha çox məlumat toplamağa çalışır. Güya ki, növbəti video, növbəti xəbər bizə o axtardığımız təhlükəsizlik hissini verəcək. Amma əsl problem elə də məhz burada başlayır. Bu vəziyyətin bir adı var. Açıq döngə. Təsəvvür edin ki, bir hekayə oxuyursunuz, amma sonu heç vaxt gəlmir. Sosial media alqoritmləri də məhz belə işləyir. Beynimizə dayanmadan yeni məlumat verir. Amma heç vaxt o vəssalam, bu qədər bəsit deyilən tamamlama hissini yaşatmır. Ona görə də biz davam edirik və daha bir video, daha bir post, amma axtardığımız rahatlıq heç vaxt gəlib çatmır. Yəqin siz də dəfələrlə özünüzə demisiniz ki, sabahdan iradəmə güvənib dayandıracağam, amma çox vaxt alınmır. Səbəb odur ki, bu təkcə iradə məsələsi deyil. Bu artıq beynimizdə açılmış bir cığırdır, dərin bir vərdiş yoludur. Amma bu düzələ bilər. Beynimiz plastilin kimidir. Onu dəyişdirmək, yenidən formalaşdırmaq olur. Buna elmdə neuroplastiklik deyilir. Yəni o köhnə cığırı bağlayıb yeni, daha sağlam bir yol aça bilərik. Bax, bunun üçün qarşımızda Rewire modeli var. Bu sadəcə nəzəriyyə deyil. Beynimizi o sosial media döngüsündən çıxarmaq üçün elmi əsaslara söykənən 5 addımlı praktiki bir plandır. Sanki bir yol xəritəsidir. Bizə nəzarəti addım-addım necə geriyə alacağımızı göstərir. Deməli, planımız budur. Birincisi, beynimizə hər şeyin qaydasında olduğunu göstərib bir təhlükəsizlik hissi yaradacaq. İkincisi, o daimi həzz axtaran dopamin səviyyəmizi biraz sakitləşdirəcək. Sonra o dözülməz scroll etmək istəyi ilə necə üzləşəcəyimizi öyrənəcəyik. Dördüncü addımda o heç bitməyən açıq döngüləri bağlayacaq və nəhayət bütün bu boşluğu faydalı bir şeylə, yəni istehsalla əvəz edəcəyik. Gəlin başlayaq. Hər şey təhlükəsizlik hissi ilə başlayır. Niyə? Çünki həyəcanlı, narahat bir beyin həmişə diqqətini yayındıracaq bir şey axtarır və sosial media bunun üçün ideal vasitədir. Ona görə də ilk işimiz beynimizin təhlükə düyməsini söndürməkdir. Bax, bu sadə hərəkətlər, dərin nəfəs almaq, ətrafa baxıb təhlükəsiz əşyalar tapmaq, ayaqlarını yerə möhkəm basmaq, bütün bunlar sinir sisteminə birbaşa sakit ol, hər şey qaydasındadır siqnal göndərir. Bu, sonraki addımlar üçün möhkəm bir bünövrədir. İndi isə keçək beynimizin mükafat sisteminə, yəni dopaminə. Sosial media onu kiçik, amma daimi dozalarla bizə verir. Nəticədə beynimiz buna öyrəşir və həmişə onun çoxunu istəyir. Bu addımda məqsədimiz o daimi dopamin axını kəsməkdir. Məsələn, səhərlər ilk 1 saat telefona baxmamaq, lazımsız bildikləri söndürmək lazımdır. Bunlar beynin mükafat sistemini sıfırlayır və onu normal səviyyəyə qaytarır. Üçüncü addıma keçməzdən əvvəl bu rəqəmə yaxşı baxın. 60 saniyə, cəmi 1 dəqiqə. Bəs bu nədir? Bu, dözülməz scroll etmək istəyi gələndə dərhal telefona yapışmaq əvəzinə özünüzə verəcəyiniz qızıl dəyərində bir fasilədir. İnanın, bu qısaca müddət hər şeyi dəyişdirməyə qadirdir. Həmin o 60 saniyə ərzində nə edirik? Sadəcə dayanıb özümüzə bu sualı veririk. Mən əslində indi nə hiss edirəm? Bu sual sanki bir sehir kimidir. O an beynimizin avtopilot rejimini söndürür, impulsiv vərdişlə hərəkət edən hissəsinin yerinə şuurlu, qərar verən hissəsini işə salır. Bu sanki bir əzələdir. Hər dəfə bu sualı verəndə biz özünə nəzarət əzələlərimizi məşq elətdirmiş oluruq. Gəldik 4-cü addıma. Beynimiz yarımçıq hekayələri sevmir. Bu addımda məqsədimiz beynimizə o axtardığını tamamlamaq hissini verməkdir. Məsələn, gün ərzində xəbərlərə yalnız 15 dəqiqə vaxt ayırmaq və günün sonunda bir dəftərə sadəcə bu cümləni yazmaq. Bütün öyrəndiklərim kifayətdir.
Bu cümləni yazmağınız bəsdir. Bu beynə hər şey nəzarət altındadır. Artıq dincələ bilərsən siqnalı verir. Və o daimi axtarışı dayandırır. Və nəhayət 5-ci və bəlkə də ən həll edici addım. Bir vərdişi atanda yerində boşluq yaranır. Əgər biz o boşluğu özümüz doldurmasaq, köhnə vərdiş ora geri qayıdacaq. Ona görə də passiv şəkildə məzmun qəbul etməyi dayandırıb, onun yerinə aktiv şəkildə nəsə etməliyik. Nəsə yazmaq, şəkil çəkmək, idman etmək. Bu fəaliyyətlər beynimizə sosial medianın verdiyi o saxta həzzin əvəzinə əsl, dərin və qalıcı bir məmnuniyyət hissi verir. Beləliklə bütün bu modelin son məqsədi nədir? Transformasiya. Yəni sadəcə istehlakçı olmaqdan çıxıb istehsalçıya çevrilmək. Bu beynimizin mükafat sistemini kökündən dəyişdirmək deməkdir. Artıq həzzi başqalarının yaratdığı məzmunda deyil, özümüzün yaratdığı işlərdə tapmaq. Baxın, burada iki fərqli dünya var. Soldakı istehlakçı dopamini fast food kimidir. Tez həzz verir, amma qısa müddətlidir və sizi daha ac qoyur. Sağdakı isə istehsalçı dopaminidir. Bu isə özünüzün bişirdiyi sağlam yemək kimidir. Zəhmət tələb edir, amma verdiyi həzz qalıcıdır və sizə məna hissi verir. Biri sizi həbs edir, digərisi azad edir. Və bu yolun sonu bizi hara aparır? Gözəl bir məkana, axın vəziyyətinə. Bəzən bir işə elə başımız qarışır ki, zaman necə keçdiyini unuduruq. Bax o haldır. Bu asıllığın tam əksisidir. Asıllıq diqqətimizi dağıdır. Axın vəziyyəti isə onu bir nöqtəyə cəmləyir. Yekun olaraq onu demək istəyirəm ki, siz o sonsuz scroll döngüsündə məhkum deyilsiniz. Artıq sizin əlinizdə beyninizin yenidən proqramlaşdırmaq üçün konkret alətlər və bir yol xəritəsi var. Ən əsası güc sizin öz əlinizdədir. Və bugünkü söhbətimizi sizi düşünməyə vadar edəcək sadə, amma çox dərin bir sualla bitirmək istəyirəm. Bugün, elə indi istehlak etmək əvəzinə nə istehsal edəcəksiniz? Pasiv qəbul edici olmaq yerinə aktiv yaradıcı olmağa qərar versəniz, həyatınız necə dəyişər? Cavab sizi təəccübləndirə bilər.